Ermənistan Milli Təhlükəsizlik Xidməti 1 ton kokainin müsadirə edilməsindən sonra böyük narkotik şəbəkəsinin iznə düşüb. Bu barədə Ermənistan mediası öz mənbələrinə istinad edə məlumat yayıb. Qeyd edilib ki, hüquq mühafizə orqanları narkotikin ölkəyə çatdırılmasının böyük avtoritetlər və ya yüksək rütbəli məmurlar tərəfindən himayə oluna biləcəyindən şübhələnirlər. Həbslər gözlənilir. Qeyd edək ki, ölkənin Milli Təhlükəsizlik Xidmətinin məlumatına görə Ermənistanda 1 ton kokain müsadirə olunub. Qeyd olunub ki, müsadirə olunan narkotik vasitənin ümumi dəyəri təxminən 250 milyon avro təşkil edir. Məlumatı əsasən müsadirə olunan kokain ölkəyə Ekvadordan meyvə idxal edən şirkət tərəfindən gətirilib. Onların böyük hissəsi İtaliya və Gürcüstandan tranzitlə Ermənistana gəlib. Bundan öncə İtaliya kütləvi informasiya vasitələri yerli limanlardan birində 78 tonluq banan yükündə gizlədilmiş 2.7 ton kokainin müsadirə olunması barədə məlumat vermişdilər ki, bu da yük qamilərinə əsasən Gürcüstan vasitəsilə Ekvadordan Ermənistana göndərilib. Həmin partiyanın ümumi dəyəri 800 milyon avro olaraq qiymətləndirilib. Cinayət işi çərçivəsində bir sıra ekspertizalar təyin edilib, dindirmələr aparılıb, müxtəlif səlahiyyətli strukturlara sorğular göndərilib.